Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, Aktual Həyat Verilişi efirdədir. Bugün biz Azərbaycan-İran münasibətlərini müzakirə edəcəyik. Bizim bugünkü qonağımız siyasi şərhçi Mübariz Göyüşlüdür. Xoş gəldiniz Mübariz müəllim. Biz dünyanın hazırda elə bir dövründə yaşayırıq ki, Rusiya-Ukrayna müharibəsi siyasi müstəvidə bütün gərginlikləri pik hədə çatdırıbdır. Hətta zaman-zaman nüvə müharibəsi olacaq mı, olmayacaq mı deyə bir suallar da gündəmə gəlir. Belə bir siyasi gərginliyin fonunda Azərbaycan-İran münasibətlərinin normal olmağı nə üçün önəmlidir? Təşəkkür edirəm, salamlayıram və tamaşaçıları da və mən hesab edirəm ki, İstər Rusiya-Ukrayna müharibəsi olsa da, yəni Rusiya-Ukrayna arasında sülh əldə olunandan sonra da Azərbaycanla İran arasında və Azərbaycanla digər qonşular arasında, hətta mən deyərdim ki, elə Ermənistanla da Azərbaycan arasında münasibətlərin normallaşmasına çox ciddi ehtiyac var və münasibətlərin bu şəkildə sabit, stabil şəkildə qalmasına çox ciddi ehtiyac var. Qonşular arasında münasibətlərin gərginləşməsindən, bu gərginliyin müxtəlif yəni, növləri var, müharibə həddinə qədər gedib çıxmasından, əlbəttə ki, həmin qonşular deyil, bu gərginliyin, bu müharibə ovqatının, müharibə şəraitinin yaranmasını istəyən və kənardan qızışdırıcı rolda çıxış eləyən dövlətlərin, təşkilatların daha çox marağı olur və daha çox onlar udurlar. Nümunə Rusiya ilə Ukrayna müharibəsi. Burada qalib nə Rusiyadır, nə Ukraynadır. Burada qalib onları bu vəziyyətə sürükləyənlərdir və ən çox da itirən ilə xalq olur, dövlət özü olur. O anlamda mən hesab edirəm ki, Azərbaycan ilə İran arasında münasibətlərin normallaşması, normal mehriban qonşuluq münasibətlərinin olması hər iki dövlətə sərf eləyir. Bəzən belə fikirlər səslənir ki, Azərbaycan kiçik bir dövlətdir, İran qarşısında neyinə bilər ki? Elə deyil. Yəni, İranın Azərbaycana nə qədər təsir əhəmiyyəti varsa, Azərbaycanın da bir o qədər İrana təsir əhəmiyyəti var. Müxtəlif faktorlar var. İrandakı azərbaycanlıları nəzərə alsaq, ortaq tarixi məqamları nəzərə alsaq və digər məsələləri nəzərə alsaq, eyni qarşılıqlı bir-birinə təsir imkanları var. Mən hesab edirəm ki, biz həm Azərbaycan, həm İran, hər iki dövlətin siyasi rəhbərliyi hazırda çox praqmatik, soyuqqanlı bir siyasət yürüdürlər. Bu da mehriban qonşuluq münasibətlərinin mövcudluğu və onun inkişaf etdirilməsidir. Mübariz müəllim, çox üzr istəyirəm. Zaman-zaman hər iki tərəf arasında müəyyən siyasi gərginlik olur, müxtəlif səbəblərdən olur və bu gərginlik qısa bir müddət ərzində aradan qalxır. Bu nə ilə bağlıdır? Bu, hər iki dövlətin bir-birinə olan ehtiyacından irəli gəlir. Hər iki dövlətdə yaşayan xalqların bir-birinə olan ehtiyacından irəli gəlir. Yəni, biz İrana getsək, Tehrana, İsfahana, Qəzvinə, Təbrizə, onlar da eyni qaydada Azərbaycana gəlsə, Bakıya, Gəncəyə və digər şəhərlərimizə səfər eləsələr, biz bir-birimizi eyni adamları görəcəyik orada. Yəni, biz özümüzük, orada da, burada da. O zaman nəyi bölə bilmirik? Yəni, bax, belə bir məsələ çıxır ki, bizim aramızda yaranan gərginlik, nəyi bölə bilmirik ki, bu gərginlik yaranır? Hə, İranda da müəyyən qızışdırıcı dairələr var. Ki onlar siyasi rəhbərliyin bəzi hallarda bəyanatlarına, bəzi hallarda qərarlarına təsir edirlər və yaxud da təsir etməyə çalışırlar. Azərbaycanda da görürsünüz ki, iki dövlətin münasibətlərinin normal olmasını istəməyən ölkə daxili və ölkə xaricində olan qüvvələr var. Zaman-zaman qızışdırıcı rollarda çıxış eləyirlər və bu da gərginlik gətirib pik həddə çıxardır. Amma bu gərginlik elə anında da həll olunur. Qısa bir müddətdə həll olunur. Bəs bu gərginliyi yaradan səbəblər əsasən nələrdir? Mən hesab edirəm ki, ideoloji fərqlərin olması məsələsidir. İranda deyək ki, dini rejim hakimdir. Azərbaycanda bir dünyəvi durum var. Eyni zamanda İranda hal-hazırda İran bir baskı altındadır. Bilirik ki, Amerikanın, İsrailin və digər böyük güclərin ki, onlar dünyanı idarə etməyə çalışırlar. İran hal-hazırda onların baskısı altındadır və bütün ətrafı, belə deyək ki, blokadaya alınmış durumdadır və İran aşağı-yuxarı öz qonşularına potensial Amerikanın dəstəkçisi, Amerikanın sözcüsü, Amerikanın maraqlarını burada yeridən bir dövlət kimi görür və ona qarşı bir, belə deyək, anti-ovqat formalaşır, ona qarşı bir agresiv yanaşma formalaşır. Azərbaycanı da bəzən o siyahıda görürlər, sonra da zamanla bu düzəlir. Amma halbuki Azərbaycan hazırki dönəmdə nə Amerikanın, nə İsrailin, nə digər bir qərb dövlətinin
İrana qarşı platsarmı deyil və çevrilmir də. Mən xatırladım ki, hətta İrana qarşı blokada siyasəti sərtləşdirilərkən ilə Azərbaycan da Türkiyədə bu məsələlərdə aktiv rol almırlar. Hətta Türkiyə ümumiyyətlə o blokadalara qoşulmadı. Yəni bu mənada mən isə biləm ki, İran bu amilləri nəzərə almalıdır. Azərbaycan isə İrandan gələn İslam dini adı altında gələn ekspansiyonist məsələlərdən ehtiyat eləyir. Deyək ki, Cənub bölgəsində ondan sonra müəyyən siyasi qruplar üzərində, müəyyən dini qruplar üzərində İranın təsir imkanları Azərbaycan dövlətində müəyyən qurumları və şəxsləri narahat eləyir. Haqlılar mı narahatçılıqlarını? Əlbəttə, yəni müəyyən məqamlar var ki, belə deyək ki, həmin o dini qruplar ehtiyac olmadığı bir şəkildə radikallaşa bilirlər ki, yəni buna gərək yoxdur. Mən düşünürəm ki, hər iki dövlətin nümayəndələri necə ki, indi onu o addım atırlar, normal bir şəkildə qarşı-qarşıya əyləşib, öz problemlərini müzakirə eləsələr ki, mən hesab edirəm ki, elə bir ciddi problem də yoxdur bu iki dövlətlər arasında və xalqların belə deyək də, sülh diplomatiyası, daha çox ictimaiyyət nümayəndələrinin qarşılıqlı səfərləri olarsa, istəyir qeyri-hökumət təşkilatları, siyasi partiyaları, media nümayəndələri, biznes dairələri və bu iki dövlət xalq arasında münasibət o qədər sıxlaşar ki, həmin o problemlər öz-özünə aradan qalxar. Mübariz müəllim, bəs sırf dini amili nəzərə alsaq, İranın Azərbaycanda nə qədər təsir gücü var? İrandakı 35 milyondan çox Azərbaycan türkünün varlığını nəzərə alsaq, Azərbaycanın İrana nə qədər təsir gücü var? Mən bunu çıxışımda da bayaq qeyd elədim. Hər iki dövlətin bir-birinə təsir imkanları demək olar ki, bərabərdir. Baxmayaraq ki, Azərbaycan dövləti əhali baxımından, ərazi baxımından İrandan kiçik dövlətdir, İran daha böyük dövlətdir. Amma təsir imkanları qarşılıqlı olaraq demək olar ki, eynidir. İndi biz burada əlbəttə, o dərəcədə müqayisəyə gedə bilmərik ki, Allah uzaq eləsin, müharibə olarsa, hər hansı bir gərginlik olarsa, hansı dövlət buradan qalib çıxar? Mən hesab edirəm ki, heç bir dövlət müharibədən qalib çıxa bilmir. Əlbəttə, arzu olunmaz bir haldır. Çünki müharibə istənilən halda qanqada deməkdir, dağıntı deməkdir, fəlakət deməkdir ki, yəni bundan da kənar dövlətlər istifadə edir. Hər halda biraz öncə də qeyd etdiyimiz kimi, hər iki tərəf arasında gərginlik yaranan kimi qısa bir müddət ərzində həmin gərginlik öz həllini tapır. Demək ki, hər iki ölkənin rəhbərləri də, rəsmiləri də müharibədən qaçmaq niyyəti ilə, münasibətlərin yaxşılaşması niyyəti ilə bu addımı atırlar. Belə deyək, Azərbaycan-İran münasibətlərinin yaxşı olmağı, dostluq münasibətin olmağı, mehriban qonşuluq münasibətin olmağı hər iki dövlətə nə verir? Təbii ki, iki qonşu arasında mehriban münasibətlərin olması qarşılıqlı iqtisadi fayda əldə etməyə imkan verir. Qarşılıqlı olaraq münasibətləri genişləndirirsən, xalqlar bu münasibətlərin yaxşı olmasından faydalanırlar, ictimaiyyət faydalanır bundan. İstər, məsələn, deyək ki, İranda əgər səhiyyə sistemi bizim səhiyyə sisteminin daha güclü və irəlidə olan nəticələri varsa, bizim insanlarımızın orada gedib müalicə alması, istifadə eləməsi özü bir faydalıdır. Təhsillə bağlı məqamlar ola bilər və digər məsələlər. Amma əsas məsələ təbii ki, burada iqtisadi faydadan gedir söhbət. Və eyni zamanda həm İran, həm Azərbaycan mühüm nəqliyyat qovşaqlarının üzərindədir. Yəni, iki dövlət arasında mehriban münasibətlərin olması hər iki dövlətə avtomatik dünyada önəmli olan o nəqliyyat qovşaqlarından məhsuldar şəkildə istifadə eləməyinə şərait yaradır. Bax, bütün bu amilləri nəzərə alanda, mən hesab edirəm ki, qarşılıqlı olaraq əməkdaşlıqdan daha yaxşı faydalı nəticələr götürmək olar, nəinki çatışmadan. Gərginlikdən kim faydalana bilər? Mən sizi inandırım ki, İranda əgər ermənilərin bizim potensialın yarısı qədər potensialı olsaydı, İran indi ikinci erməni dövləti idi bəlkə də. Və yaxud da bir mənalı Ermənistanı dəstəkləyən dövlət idi. Və yaxud yəhudilərin bu qədər imkanı olsaydı, İran indi ikinci bəlkə də yəhudi dövləti idi. Amma onu da nəzərə alaq ki, baxmayaraq ki, Güney Azərbaycanda milyonlarla soydaşımız yaşayır. Ən çox onlarla bağlı irəli sürülən problemlərdən biri də ana dilində təhsilin olmamağıdır. Halbuki İranda ermənilərin öz məktəbləri var, fəaliyyət göstərə bilmələri üçün icmaları var, onların öz təşkilatları var və hətta qondarma erməni soyqırımını da hər il qeyd edə bilirlər həmin icmanın daxilində. Mən sizə deyim ki, bu erməni məsələsi İranla bağlı məqamda çox şişirdilir. Mən elə gəlir ki, biraz lazım olduğundan artıq şişirdilir.
Niyə görə? Ermənilərin olduğu hansı dövlətdə onların kilisəsi, məktəbi, təşkilatı, şirkəti yoxdur, qəzeti yoxdur. Mən xatırladım, ermənilər Avqust qəzetinin baş redaktoru öldürüləndə İstanbulda böyük bir miting keçirdilər. İndi niyə? Biz Türkiyəyə düşmən olaq buna görə. Kimsə buna görə Türkiyəni qınayır mı? Qınamırıq. Və biz anlayırıq ki, onlar Türkiyə vətəndaşı olan ermənilərdir. Bəs niyə İrandan belə bir gözləntimiz var? Mən dedim, bu məsələ kənardan qızışdırıcılıq məsələsidir. Yəni, İran ki, təzyiq altındadır böyük dövlətlər tərəfindən. Həmin dövlətlərin nəzarətində olan media qurumları o kiçik bir məsələni böyük bir məqam kimi təqdim eləyə bilirlər. Yəni, bu dəqiqə, belə deyək ki, dünyanın idarə etməsi həmin o media qurumlarının, qeyri-hökumət təşkilatlarının əllərindədir. İstənilən məsələni şişirdə bilərlər, istənilən məsələni yatırda bilərlər. O anlamda nümunə olaraq İraqı göstərək. İndiyə qədər də İraqda nüvə silahı tapılmayıbdır. Bəs nə oldu? Nüvə silahını bəhanə eləyib girmişdi, Amerika ora hücum eləmişdi. Hanı o nüvə silahı? Bəs Əfqanistan Amerikanı dağıdacaqdı, terror eləmişdi sentyabr ayında. Onu bəhanə eləyib Əfqanistana girdi, darmadağın elədi, ölkənin altını üstünə çevirdi. Nə oldu? Əfqanistan elə potensial varmı ki, Amerikada hansısa terrorlar həyata keçirsin? Yəni, bu o deməkdir ki, bu media, böyük bir media korporasiyalardır. Bunlar dünyanı idarə edirlər informasiya ilə. Və İranda hər hansı bir məqamı böyük bir məsələ kimi təqdim edir. İndi biz Ermənistanla anlaşmaq istəyirik. Müqavilə bağlamaq istəyirik. Sülh müqaviləsinə hazırlaşır. Sərhədləri müəyyənləşdirəcəyik. Yəqin ki, ondan sonra biz Ermənistana gedəcəyik. Ermənilər də gələcəklər Azərbaycana. Yəni, əbədiyyən dalaşası deyilik ki, hər bir müharibənin solu sülhdür. Və yaxud Gürcüstanda hər addım başı siz ermənilərə rast gələ bilərsiniz. Orada kifayət qədər ermənilər Gürcü cəmiyyətində üstün mövqedədirlər. Əlbəttə, bu əsas vermir ki, İran bu məqamlara götürərək Ermənistanla daha sıx münasibət qursun, nəinki Azərbaycanla. Ən azından bir müsəlman həmrəyliyi var. İranın da dini ideologiyası, İslami ideologiya olduğuna görə deyirəm ki, ən azı bir müsəlman həmrəyliyi var. İran daha çox üstünlüyü Azərbaycana verməlidir. Amma bizdə də bu erməni məsələsini xüsusi qabardaraq bu şəkildə təqdim eləmək məsələsi, mən hesab edirəm ki, iki dövlət arasında münasibətləri gərginləşdirməyə xidmət edən məqamdır. O zaman bir sual verim. Sizcə İran Ermənistanı daha çox dəstəkləyir, dəstək olur yoxsa Azərbaycanı? Əlbəttə, mən 2-ci Qarabağ müharibəsində, məsələn, bizim mənim özümün də təmsil olunduğum vətəndaş hərəkatı, ziyalılarından ibarət vətəndaş hərəkatında biz bəyanat da verdik ki, biz İrandan adekvat münasibəti görə bilmədik 2-ci Qarabağ müharibəsində. Yalnız müharibənin sonuna yaxın ali dini liderin bəyanatı oldu və İran rəsmilərinin bu və ya digər formada münasibəti oldu. Gecikmədilər ki? Mən hesab eləm ki, gec idi artıq. Azərbaycanın nəticələri ortadaydı, bəlli idi. Bu yanlış bir yanaşmadır. Niyə gecikdi o zaman? Yəni, nəyə gözləyirdi İran? İranda da belə bir düşüncə var ki, bu Azərbaycanın bu davranışları, fəaliyyətləri, ki, Türkiyə də burada aktiv iştirak edir, Türkiyə NATO ölkəsidir, NATO Türkiyənin vasitəsilə Azərbaycana yerləşəcək. Biz İsrail texnikasından istifadə edirdik, hərbi texnikasından. İranda belə bir düşüncə var ki, bu İsrail texnikası ilə biz İranı sanki izləyirik. Yəni, onların belə bir narahatçılıqları var ki, bunlar da əslində ciddi məsələlər deyildi. Azərbaycanın belə bir niyyəti yoxdur. Yəni, alternativ olaraq İran Azərbaycana hansı silahı təklif elədi ki, Azərbaycan ondan imtina edir? Biz həmişə İrandan dostluq münasibəti gözləmişik. Baxın, prezident də Xudafərin körpüsünə səfər edərkən... Gedəndə bəli, deyir ki, İran-Azərbaycan sərhədi dostluq sərhədidir. Dostluq sərhəddidir. Yəni, bundan böyük mesaj ola bilməz. Heç kimsə Azərbaycan ərazisindən İrana qarşı istifadə edə bilməz deyə Azərbaycan rəsmilərinin dəfələrlə münasibətləri və bəyanatları olub. O zaman niyə İrana rahatdır İran? Artıq bu, bilirsiniz... Bir güvən yoxdur sanki iki dövlət arasında. Mən sizə deyim ki, bu həm də ali siyasi rəhbərliyə və ali dini rəhbərliyə məruzə eləyən, araşdırmalar aparan, həmin o beyin mərkəzlərinin İranda olan baş bilənlərin yanlış davranışlarıdır. Yanlış görürlər bu məsələləri. Bu şəkildə münasibətləri tənzimləmək olmaz. Ermənistana geniş bir şəkildə dəstək verəsən, Azərbaycanla münasibətləri gərginləşdirəsən, bu sənə heç nə qazandırmaz. 44 günə Azərbaycanın bir zərbəsi ilə darmadağın olmuş bir dövlətə dəstək verməklə İran heç nə qazana bilməz. Və əslində də işin mahiyyətinə gedəndə, dərininə gedəndə görürsən, İran Azərbaycanla dostluq eləməyə, münasibətləri yaxşı saxlamağa daha çox məqamlar var. Nəinki Ermənistanla? Bir sual da verim, Mübariz müəllim. Nəyə görə Ermənistanla İran dostluq etməyə maraqlıdır? Ermənistandan ona nə fayda ola bilər?
Bu biraz da bilirsiniz, tək İranın məsələsi də deyil, bayaq da qeyd elədim. Bu həm də ermənilərin siyasi məqamlarda üstün davranışlarıdır və yaxud da ki, ermənilər başqa böyük dövlətlər tərəfindən hər zaman istifadəyə hazır olan bir toplumdur ki, o da böyük dövlətləri və böyük xalqları qani eləyir. İran da öz maraqlarını bəlkə də Ermənistan üzərinə necəsə təmin etməyi düşünürdü. Amma yanlışdır. Bu Azərbaycan əleyhinə maraqlardır. Əlbəttə, deyək ki, ATƏT-in Minsk qrupunun 3 həmsədri var. Hər 3 dövlət, Ukrayna müharibəsi göstərir ki, hər 3 dövlət bir-birinə qarşı gərgin münasibətlərdədir. Hətta Fransa ilə Amerikanın belə, Fransa, Almanya, Birləşmiş Qüvvələrinin, Avropanın, Amerika ilə o qədər də maraqları üst-üstə düşmür. Yəni kəsişməyən tərəfləri var. Amma görürsüz, erməni məsələsində hər üçü sanki sözləşiblərmiş kimi bir münasibət göstərirlər. Ermənilərin olduğu hər bir toplumda onlar üstün mövqelərə çıxa bilib, ictimai rəyə təsir eləyə bilmə imkanları əldə edirlər. Amma mən düşünürəm ki, necə ki bir müddət, bir neçə il bundan əvvəl Türkiyə dövləti bir yanlış siyasi fəaliyyətin içərisində idi. Ermənistanla sıfır problem adını qoyub, ümumiyyətlə qonşularla sıfır problem, o cümlənin Ermənistanla və sərhədlərin açılması qeyd şərtsiz. Yadınızda olar, Azərbaycanda çox ciddi narazılıq doğurdu. Bu, yanlış bir siyasət idi. Türkiyə bu siyasətdən geri döndü. İranın da bu siyasətdən geri dönməsi lazımdır. Bu, yanlış siyasətdir. Ermənistana dəstək məsələsi, Ermənistan münasibətlərini saxlaya bilərsən, qonşudur. Biz demirik ki, İran geçsin, Ermənistanla vuruşsun, müharibə eləsin. Bizim belə bir gözləntimiz yoxdur. Amma əgər Qarabağdakı müsəlman abidələri dağıdılırsa, Qarabağdakı məscidlərdə mal heyvan saxlayırsa ermənilər və oranı ümumiyyətlə istifadəsiz bir hala gətirirlərsə, sən ən azı bir İslami ideologiyanı əsas götürən bir dövlət kimi bunu qəbul edə bilməzsən, etməməlisən bu məsələləri. Başqa bir tərəfdə Qarabağ işğal olunmuş ərazidir və bütün dünya bunu, BMT bunu tanıyır Azərbaycanın ərazisi kimi. Amma görürsünüz, biz bütün bunları Azərbaycan tərəfinin xüsusən ciddi cəhdləri ilə biz bu məsələləri üzərindən keçməyə çalışırıq. Necə ki, cənab prezident dedi ki, İranın tırları ki, sərhəddə dayandırılmışdı. Əvvəlcə dedi, biz qeyri-rəsmi kanallarla məlumat çatdırdıq. Daha sonra nota verdik. Daha sonra həmin o tırları artıq orada biz saxladıq. Belə deyək. Əvvəlcə onlar ictimailəşdirdi hətta sonra, nömrələri və s. Və ən sonda onlar sərhəddə dayandırıldı. Yəni, Azərbaycan bax, bu cür jest eləyir. Yenə də ən sonda öz qonşuluq münasibətini saxlamağa çalışır. Eyni şeyi Gürcüstana da münasibətdə Azərbaycan İrandan göstərir. İrandan yetərincə qarşılıq görürükmü? Yəni, bu jestlərimizə bir qarşılıq olurmu sizcə? Mən hesab eləm ki, hazırki dönəmdəki münasibətlər sakit öz axarı ilə gedir. Bəli, qarşılığını görə bilirik. Deyəsən, onlar da qəbul edirlər və qəbul etməkdədirlər ki, Azərbaycanla normal qonşuluq münasibətlərindən ancaq fayda var. Necə ki, Araz çayının üzərindəki su anbarlarının istifadəsi məsələsi hazırda müzakirə olunur. Azərbaycan tərəfi etiraz etmir ki, İranın şirkətləri gəlib Qarabağda bərpa və quruculuq işlərində iştirak etsinlər. İran tərəfindən müraciət olunub və yaxud da ki, oluna bilər. Son məlumatlardan xəbərim yoxdur, amma Azərbaycan tərəfi bu məsələyə yox demir. Azərbaycan-İran münasibətlərinin daha da yaxşı olması üçün hər iki tərəf nə etməlidir? Ən əsas məsələ qarşılıqlı ərazi iddialarından çəkinmək lazımdır. Birincisi, Azərbaycanda rəsmi səviyyədə bu fikirlər söylənilməyib, amma qeyri-rəsmi şəkildə hətta olan fikirlərin qarşısı alınmalı və yaxud bu fikirlərin aradan qaldırılması lazımdır. İran parçalanacaq, Güney Azərbaycan müstəqil olacaq kimi düşüncələr bizi müsbət bir tərəflərə aparmayacaqdır. Yəni, imtina mı edək Güney Azərbaycanı? Biz o məntiqlə biz Dərbəndə də ərazi iddiası irəli sürməliyik, Türkiyəyə də ərazi iddiası irəli sürməliyik, Qarsdır, İğdırdır, Ermənistan bütövlükdə olmamalıdır, Gürcüstanın böyük bir ərazisi bizimdir. Bəli, tarix şuurunda yaşada bilərik, saxlaya bilərik, hansısa formada bunu gələcək nəsillərə ötürə bilər, amma bunu xüsusi bir siyasi müstəviyyə keçirdim. İki dövlət arasında münasibətləri gərginləşdirmək məqamlarından qaçınmaq lazımdır. İkinci bir məqam İranın Azərbaycanla bağlı, Azərbaycanın Azərbaycan deyil, şimali İran olması ilə bağlı fikirlər yanlışdır. Yəni, bu da İranı bir müsbət bir tərəflərə aparıb çıxarmayacaq. Tarix tarixdə qaldı. Görürsünüz, Rusiya Ukraynanın bağlı tarixi məqamlara gedir,
amma bir nəticə əldə eləyə bilmir. Çünki tarix olubdur, 100 il bundan əvvəl hansı hadisə olubsa bitib. Bu günlər BMT bu əraziləri tanıyır. Başqa bir məqam, mən hesab edirəm ki, qarşılıqlı olaraq biz bir-birimizə çox gediş-gəliş edə biləriksə, yəni həm İran ictimaiyyəti, Azərbaycan, həm Azərbaycan ictimaiyyəti, İran ictimaiyyətini çox rahat bir şəkildə səfərlərin sayı artarsa, o aramızda elə bir problemli tərəflərin olmadığı bizim özümüzə də əyan olacaqdır. Bax, bu məqamlar var. Digər bir məqam iqtisadi əməkdaşlıq məsələsidir. İqtisadi əməkdaşlıq, mən hesab edirəm ki, hər iki dövləti və xalqı çox sıx şəkildə bir-birinə bağlaya biləcək məqamlar olacaqdır. Başqa hansı problemlərimiz varsa, onları da oturub danışaraq çözməliyik. Hə, İranda deyək ki, böyük bir toplum olan Türk toplumunun öz ana dilində yazmaq, Azərbaycan danışmaq kimi. Bəli, bəli, deyək ki, problemi var. O, həmin dövlətin öz daxili işidir. Bəli, biz bunu hansısa formada gündəmə gətirə bilərik, deyək ki, yəni belə bir məqam var. Amma buna görə dövlətin dağıdılması ilə bağlı iddia irəli sürmək, bu artıq gərginliyi artıran məqamdır. Bütün halda ondansa biz Azərbaycandakı soydaşlarımıza qonşu kimi baxa bilmirik. Ona görə onların problemləri bizə bu qədər doğma və yaxın gəlir mübahisə. Yaxın gəlir, o zaman biz orada Azərbaycan səfirliyinin və Təbrizdəki bizim konsulluğumuzun və Azərbaycan bir mədəniyyət mərkəzi açsın orada. Mədəni formada türk dilinin, ondan sonra türk ədəbiyyatının və s. istiqamətdə təbliğatını aparaq. Yəni, bu şəkildə təşkil edir. Amma bir dövlətə ərazi iddiası irəli sürmək, İran kimi böyük bir dövlətə, qonşu dövlətə və Azərbaycana fayda gətirə biləcək bir məqam ola bilməz. Eyni məsələ də İrana aiddir. Nə qədər bir-birimizə gərginlik dolu notlar ötürəcəyik isə, o qədər də itirəcəyik biz. Qazanan okeanın o tayında, sərhəddin o tayında olan dövlətlər olacaqdır. Gəldiyinizə görə təşəkkür edirəm, Mübariz müəllim, çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, sizinlə də sağollaşırıq. Vətən televiziyasının YouTube kanalına abunə olun ki, növbəti buraxılışlarımızı da izləyə bilərsiniz. Sağ olun, sağlıqla qalın. Maraqlı və vacib hadisələrdən xəbər tutmaq üçün Vətən TV-yə abunə olun.